Azərbaycan Respublikasında koronavirus infeksiyasına 92 yeni yoluxma faktı qeydə alınıb. 81 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Medical Media Nazirlər Kabineti yanında operativ qərargaha istinadən xəbər verir ki, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış bir nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 39.280 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 36.836 nəfər müalicə olunaraq sağalıb, 576 nəfər vəfat edib. Aktiv xəstə sayı 1868-dir.